Çıx yani, bunu çəkməliyik, bunu. Arxaya gəl, görək nə olur, görək nə çıxır. Zeyd ilə Geyrox çoxlu oyuncaqlar almağa. Hər vaxtınız xeyir dəyərli izləyicilər. İlk oyuncaq videomuzu bir il bundan öncə çəkmişdik. Dedik gələk oyuncaq adasına, burada özü də orijinal və orijinallığına görə də çox uyğun qiymətli oyuncaqlar var. İndi girəcəyik, yenə yığacaq, sonra gedib evdə test eləyəcəyik. Getdik. Nə qəsəldə? Nerfin silahları, özü də orijinal da. Oy, bu. Tabu. Bu Mario Kart. Bunun ondan çox mən videosunu görmüşdüm və bir ucdan yığır ya oyuncaqları. Ha, slime nərdə o? Gördün? Fut futdur. İstəyirsən ondan da? Hə. Ataba. Ha, üstündə şariklər də var, gördün? Bax. Ataba qapısı da açılır. Samolot. Samolotlar da gördün? Robot açılanıdır. Robotdur bu da. Maşında robot da olur. İstəyirsən onu? Hə. Bura, bura, bura. Səhv getdin. Oyuncaqları yığışdırıb qutardıq. Ona bax. Belə qarışdırırsan, zad eləyirsən, partlayır. Götürək bundan. Əlləri o qaldır, Zeyd. Əlləri o qaldır. Təslim ol. Bax, Minecraft qılıncı. Minecraft qılıncı? Hə, deyil. Bizim uşaqlığımızda bu şeylərdən çox partlatmışıq, bax, Zeyd. Eləyirsən, yəsən. Hələ. Gör bu nədir? Mariyadır. Hə, Mariyadır. Bunu özüm almışam bu oynamağa. Evə baxırız. Boya əllə də oynaq. Sən istədiyinlə. Gördün? Məncə sən istədiyin doğarın. Uyda necə götürəcəm? Qızım satmır. Bunu götürək budan, hansını? Bu. Bunu, yaxşı, bu qalsın. Bu yaxşı, bu qalsın. Baba, 2, 3, 4. Ata, motosiklet səsi gəlir. Motosiklet səsi gəlir? Bax. Zeyd, ay Zeyd, mənlə oyna da nə olar ki? Mənlə oynayasan, mən də sürüb nə ver? Mənlə sür belə, hə. Kəllat, kəllat, Zeyd, kəllə ilə başla. Zeyd, bax, qurut. Oy, qorxdu və. Başına bax, Zeyd. Gördünüz andı Zeyd. Soğuk düşdü. Bibib. Qəşəb bizə lazım olan oyuncaqları yığdıq. İndi də öyə geyif abları yoxlamaq vaxtıdır. Yığıb çıxanı çıxmışıq. Ha, bura Nərmanovda yerləşən oyuncaq adası idi. Oyuncaqların hamısı bir-birindən gözəldi. Orijinal Barbie kuklalarımı deyim, Almaniyanın Brint oyuncaqlarımı deyim, intellektual, zehni inkişaf etdirən oyunlarımı deyim, bir sözlə hər şey var burada. Mağazanın nömrəsini və Instagram səhifəsini ekranda görürsünüz. Qeyd edeyim ki, pulsuz çatdırılma xidməti də mövcuddur. Çatdıq indi oyuncağı açıb oynayacaq. Bəli, səndən çox mən həyəcanlıyam. Mənim içimdə balaca uşaq yatır, sən bilirsən? Qayçı ilə açmalıyıq. Qayçı, sənə xətirvə. Ay, sağ ol. Ay, ağırdı bu. Ağırdı. Nə qəşəkdir dəmiriz adı? Hündürdü ya ata. Görək bu şeylər hanı? Yəqin altındadır, gözdə. Bax, ventilator zad da var üzrə, altında. Açaq, baxaq, içində nə var? Nə qəsəm? Uy! Hə, altlıqlarıdır. Bunlar ayaqlarıdır. Hə, deyə, bura qoyuruq. Gördüm. Hazırdır. Bəli, hazırdır. Bax, belə bir şey oldu. Xaqqeyimizin daşını da qoyuruq. Bu sənin, bu mənim. Oyuncağımızı toka da taxdıq. Gördünüz, taxan kimi?
Ha, buradan hava vurur. Ona görə hərəkət eləyir. Burada görürsüz nömrələr var. Kim saldısa, məsəl üçün, qoyacaq məsəl, bir xal, iki xal, üç xal. Kim başlayır birinci? Mən. Başla. Saxladım, gördün? Girmişdi amma qoymadım. Ayda. Bərk vur, bak. Ayda. 8-8. Bunu kim vurdusa odur. Kimiz başlayır o? Yetman kazandı. Yeah! İndi bir reisdə Sadiq əmisi ilə oynayacağım. Bayaq uşağa fora verirdim, elə bilmə sənə də verəcəm ha. Öz-öz qapısını çalacağını, baxın. Vuratan qapısına. Sağ ol Zeyd, mənim tərəfimi tut, davay, Sadiq, Sadiq. Qırğın gedir, burada. Oh, qapıda görə tərdə yəni. Qəşək. Bunu alıb oynamağa dəyər. Həqiqətən dəyər. Zeyd, başı gözlə, atan normal oynamır. Davay, haruc. Vaxtı ilə tenisçi olmuşam. Məsələn, tenisçiyə girişənməzsən. Geri qayıt. Qapıdan girmişdi. Qapıdan qayıtdı, Zeyd. Tupə. Ay, ya. Altı. Axırıncı top vuran odur. Oy da girmiş lan. Qalaba! Qala ore, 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 ore. İndi krokodil oyuncağımız var. Onu atırıq. Bir-bir basırıq. Kim udursa onun əlində, yəni dişləyə bilər. Bas. Bu sadə. Bir. Harda mırıldılar onu bahsedəsən. Növbəti oyuncağımız maşın nədir bu? Robot maşını. Bayaqdan başımı xarab eləyib ki, bunu asmalıyıq. Bilirsiniz də Zeyd maşın xəstəsidir. Dönlürün, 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 dönlürün. Camaro. Oo. Ağır da. Çin baterikası da var, zaryat qaynandı. Yoxlayaq. Açılır da. Babam robotdur. Ayaq üstə də gedir. Atam əymən suyu. Mario Kart. Əfsərdir. Ən sevdiyi, bəli. Nəinki onun sevdiyi, mən də bunu çox istəyirəm yoxlamaq. Çünki Hot Wheels-in maşınlar, oyuncaqları həqiqətən bir başqa gözəl olur. Pəh, çox gözəl bir yol oldu. Baxın, buranın birinci belə bayraqları qaldırırıq, hamısını yuxarı. Sonra bunları vuracaq. Buna dəydikcə, bayraqlar düşür aşağı və ən aşağı kim də tez düşdüsə o qalib gəlir. Bu da əjdahada məsəl üçün bunu vururuq belə. Bu maşınlara mane olur. Kimə ilişdirsə maşını çıxır, təzdən başlayır. Tez-tez. Ayda. Yes. Ayda. Yine qaldı Zeyn. Ayda. Nə də onun üçün düşdü. 30 Zeyn. Bugün hər şeydə uduzuram. Çox qəşəng oyun idi, həqiqətən çox xoşuma gəldi. Maraqlı, ləzzətli, yəni ailə ilə oynamağa əladır. Bu Minecraft qılıncıdır. Bəli, Minecraft qılıncı. Burasından açılır. Wow! Baterika inandı. İşığı yandır, yəni bunu baterika qoyaq. 3 dənə belə baterika gedir. Knopkanı basıb yandırırıq. Bu. Şurubla bağlamalı idim, yadımdan çıxıb. Bu əslində udar üçün nəzər tutsa olmayıb da uşaq üçün oynamaqdır. Qəddar cəngavəri öldürdüm. Artıq xalqım rahat yaşaya bilər. Uşaq vaxtı
Bunlarla çok oynayırdık. O tapancalarla dedik. Bunu da yoklayaq abi bir tane. İndi kimyəvi proseslər gedəcək burada. Adam qorxur, onun üçün nəsə səhv eləyərəm. Sindən bundanmı? Sindən kağızımız çıxdı, necə etmək lazımdır. Ayın oyunlarımız. Burada kağızımız var, açmalıyıq bunu. Çıxartmaq lazım. Wow! İçindən nəsə maddə var belə. Üstünə görürsünüz nömrələr yazılıb, 7 falan. Bunu yəqin nəsə 7-ci prosesdə açacaq. Kullanım kılavuzu. Nə çıxacaq görək içindən zeyd? Bilmiyorum. Kes. Partlaya bilər görəsən. Hə, partlayar. Partlayacaq. Oh. İndi qorxacam, qaçıb gedəcəm. Qapağı açırıq. Qapağı. Heç də olmadı, heç də olmadı. Ah. 6 dənə bateriyka gedər arxasına. 6-cısını taxıram. Nəsə yandı? Nə baş verir? Bilmirəm. Yandırıq. Hazırsan? Hə. Bu da işıq yandı bu. Gördüm. Barmağını basaq. Oh! Bu da yandı. Sən biraz uzaq bura parolları nəsə. Qapağı açırıq. Həyəcanlanlar. Sizində nə var? Sizində nəsə var. Bunu yavaş yavaş dökersen gözde. Töy, yavaş yavaş. Töy. Töy, axıra qədər töy. Dördüncü. Bunu qaldırırıq. Gəl bax baba. Nə olur? Su parlayır, gördün? Qaynır. Barmağını bas. Barmağımızı basırıq. DNK-mı aldı. Bunu açırıq. Növbəti şeylərimiz bunun içindədir. Bunun üstündə işarələr yazılıb. Nə etmək lazımdır? Nə deyir bunlar? İndi bunları bir-bir tökəcəyik. Sizə görək nə olur. Hal-hazırda birinci bunu açacaq. Dişi oxşayır. Dişi atacaq bunun içinə. Neyisi gəlir? Limon. Limon? Gözəl əlivi gətir. At içinə. Patlayacaq. Patlamı, pat. Qaynamağa başlayır. Nə zaman çıxacaq ata? Keçirik üçüncü rejimə. Ata bax, içindən tüstü çıxdı. Tüstülür, tüstülür, tüstülür. Bas. Zeydin barmaq izlərini götürdük. İndi ikincini tökürük. Nəsə serumdur, alaq serumu. Çiklidir, istəyir bu ata çikli. İran. Mətti tökürük mətimizi. Üçüncünü vururuq. Gözlə. Yenə tüstü, tüstü. Barmağımı bas. İndi üçüncü. Nəsə belə bir materialdır. Yavaş, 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 yavaş. Asta-asta qoy içinə, davay. Ki. Güzel. Yenə tüstü gəlir. Boğuluram, Zeyd, boğuluram. Əlimi tut, əlimi tut burnuma, əlimi burnuma tut. Barmağımı bas deyən kabı götürsün, barmağımı bas. So, indi dördüncünü, bunu tökəcəyik. Aha, qaynadı, qaynadı, götür. Qaynayır, qapaq qapaqdır. Axırıncı qalıb, Zeyd, tez. Yenə tüstü çıxır, burada odur, burada odur. Əcaib səslər gəlir, gördün içindən? Nəsə qorxunç nəsə var içində. Axırıncıdır, içindən nəsə çıxacaq. Barmağı bas, bir dənə qaldı. Axırıncısı. Bilmirəm. Nəsə səs gəlir içindən. Bunun içindən nəsə səs gəlirdi. Orada mən tökəcəm. Əlivə. Üstüm, üstüm. Gözlə. Gözləm, bu da paqqılıyır Zeyd. İndi buracıq. Deyir ki, siqnal verəcək. Tez qapağını bağlamalıyıq. Yaxşı. Bilmirəm, nəsə baş verəcək. Getdik. Bağlayın. Tez, tez, tez. Işıq yanır, bunu çəkməliyik Zeyd, bunu. Bunu aşağı çəkməliyik tez. Çəkək, çəkib tez arxaya gedirik. Arxaya gəl, görək nə olur, görək nə çıxır. Sən o nədir, o nədir?
şiir. Ne aracaq? Dişləməz də yəqin bizi. Dişdiyə. Açıram. Dişdiyə çayam. Açıram. Açıram. Sən buranı belə elə, mən də buranı. 2-1 deyəcəm. Saxla. Qorxma. Mən atsa burdadır. Sənə heç nə eləyənməz o. 2-1. Zeydin barmaq izlərindən belə bir şey ortaya çıxdı. Mənim də astımdı o. Bunu azad eləməliyik, indi açmalıyıq. Öldümə, yaxşı yazıqdır. Nə tərsən? Mən canavayımdır, yazıq canavay. Mənim dostumdur o atam. Mən açmasam. Güz... Salam. Qara 20 qəpiyin olmaz. Dakansa. Növbəti oyuncağımız belə maraqlı bir oyundur. Çəkir. Umuram. Ayaqlarımızı taxırıq. Belə yığırıq bunların arasına. Bunları seçmək lazımdır, vurmaq lazımdır. Bəli, seçib vururuq. Kim də bu yerə düşdüsə, o uduzur. Birinci sən başla. İndi mən. İndi. Orqan düşmüşdü. Kişi düşür, yes. Mən qazanacağım kişini. Bu sən var. İndi. Yavaş düşəcək indi. Az qalıb, düşəcək. Olur, sən orta gedəcək. Uduzdun. Motion çakımız kəsərdi. Zeydin ən sevimli oyuncağı Motion çak. Özü də Hot Wheels-indir və orijinal. Motion trucks. Zeyd, sənin heç vaxt belə orijinal motion çaksın olmayıb. Açıram. Çox qəşəkdir, ağır dözdə. Metal. Va, nə var? Sizin görəcək edir. Ooo, görsən? Fikir verin özə maşın təkərlərinə. Çox qəşəkdir. Heç bir burjon sistemi yoxdur. Amma elə eləyiblər ki, boşluğa qoyublar, çox fırlanır. Fikir verin. Zariyyat qasız, zatsız, burjonsuz filan. Çox əladır da yəni. Mən canavaram və mənim burada nə işim yıxızdıra bilməz. Görərik indi. Bazardığın elə bu idi. Belə dəyərli izləyicilər, bundan da bir videomuzun sonuna çatdıq. Kanalımıza abunə olub videonu like etməyi unutmayın. Növbəti videolarda görüşənə dək. Dakansa!